Bu gün sizinlə bir yerdə Pirusun rəvayətini oynayacağıq. Görək Pirus necədir? Yəni bir insan rəvayətini düzəldəcəm. Görək necə olur. Dayan. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bunun yerini ayarlamalıyım. Ay. Vay. Hə, sən keç bura. Hə, Fəzail, hə. Adam lazımdır. Hə, yaxşı, gəlirəm. Dayan. O deyir, hə, elə qapınızın ağzındayım hazır. Gəldim. Gəldim. Hə, düz qapının ağzındayım. Benim gəlir indi, hə, yaxşı. Ay, mən gözə. Gözləyim sizi, hə, yaxşı. Mənim adım sanım nə sonsa. Mən taksiyəm. Hə, mindik əmi, mindik. Hamı mindi, onda getdik. Qoy belinə Prius. İki təkər qaldırırım yolda. Bir dənə buradan keçirik. Sizi tez çatdırmalıyım da ora. Ay sən ağzına girdim. Deyəm buraları kəs, bura güya yox idi indi. CapCut-da özüm düzəldərəm ya. Ay səni, ay mən niyə sürəmirəm axı? 2 dəqiqə çatdırıram sizi oraya. 2 dəqiqəyə. 2 dəqiqə bax. Gözün buradan bir dənə dönüş. Buradan döndük. Buradan hara gedirik? Sağa, sola. Sağ, sağa, hə. Onu sağa dönmüşük. İndi deyirik. Qoy belinə Prius, canavarımsan. İki turbo, canavarım mənim. Çatdıq. Borcunuz nə elədi? Deyəm, içəridən baxım. Borcunuz 20 manat elədi, hə. Pul tapamırdım. Sağ ol, niyə sağ olsan? Oh, 20 manat baba soğutuq cəmaatı ya da onlar bizi soğutur. Bilmiyorum, 20 manat yəni normaldır da. O, bu da qəşəng iki təkər qalxır ya. Canavarım mənim, iki turbo. Turbo olmasa da elektrikli turbom. Bu nədir Allah, erməni bayrağını niyə qoyublar bura? Rajanın ayaqqabısı. Baba baba baba. Bir dənə buradan keçişimiz olsun Priusla. Aa, bu bayrağı bura niyə qoyublar? Bunu tapda alın getsin. Getdim, girdim ora. Alo. Bir dənə də müştəri var. Yaxşı. Gəlirəm. 2 dəqiqəyə oradayam. İki təkər qaldıraraq gəlirəm özə. Ay Allah, ay Allah, maşın açdım deyəsən. Hə. Düzəl də görək, hə. 2 dəqiqə oradayam. Oradayam. Baba baba, düz qapınızın ağzındayam. Mən söz deyəməz. Hə, hətta sizin üçün maşınımı vururam, hə. Tez olun, gəlin. Minin getdik. Qoy belinə mənim iki turbom, iki elektrik. Qoy belinə. A, Prius'dan zor maşın var ha. O iki təkər qaldıraraq aparıram sizi. Bu ekstradan pul üçündür təbii ki də. Normalda bilirsiniz qadağandır iki təkər. Qadağandır. Qoy gör hardan keçirəm mən sizin üçün hə. Buna da ekstradan pul almalıyam maalesef. Gəldim çatdırdım sizi. Düşə bilərsiniz. Borcunuz 50 manat. Sağ olun. Getdik başqa müştərilər də götürməyə. Tez olun, tez olun, biraz daha müştəri verin. Aha, tapdım o yolla iki təkər. Oy. Maşın açdım. Gedək, bir dənə də müştəri var, onu da götürməliyik. Tez olmalıyıq, tez. Tez ol, qoy birinə. Ay, bura çıxmaq üçün hardır, hə. Buradaymış evlər. Xanım, tez olun, gəlin. Sam, xanım, sam. Getdik. Hamı mindi. Oy. Aşırdım xanım. Bağışlayın. Mən ekstradan pul almalıyam. Çünki maşınım əzildi. Sizə görə maşınımı əzdim. İndi bir daha belə indi dönməyə dönəcəm. Dönəmirəm prosta. Arada İngilis lazım. Oy, gördünüz xanım nə var? Buna da ekstradan pul yazdırmalıyam maalesef. Oo, bu da qəşəng sürüş idi. Sizi 2 dəqiqə çatdıracağam dedim, az lovluq eləyirəm prosta. Yəni nəsə olmaz ki, hə? Nəsə problem zad olmaz xanım. Bax sizi buradan. Sizə görə maşınımın qabağı getdi. Ona görə ekstradan pul daha almalıyam. Normalda sizə bura çatdırmaq 50 manat idi. Borcunuz oldu 100 manata. Mən bura maşınımı əzdim, iki təkər qaldırdım, cərimə yedim. Amma danışmadım. Ona görə borcunuz 100 manatdır. 100 dollar verdi. Oy xanım, dayan, qapınızı açın. Ya da özün aç. Heç mi xanbalı öyrənməm. Davay. Heç kimin əlinin altında işləyən də öyrə gəl. O sırada cəmaatı oradan bura daşıyan pürüz. Ay belə çıxmaq sokağa gəldim mən. Turistlər demişkən. Nəsə gəldiyimiz yerdən təzədən qayıdaq. Oy belə. Bu qabağı necə görürəm amma. Buradan cızmadan apara bilərəm onu. O qabaqdakı qığılcım nə idi? Ondan xəbərim yoxdur. Oha, bir dənə də əppey var ha. Bu gün bərəkət günüdür deyəsən. Vay, pürüz, canavarım mənim. 2 motor, yox. 4 dənə elektrikli motorlu canavarım mən. Canavarım mənim. Obo, iki təkər qaldıraraq gəlləmi. Oh. Sam qaqa, Sam. Tez otur. Otur. Tələsirəm mən. Qoyduq belinə. Hara çatmalıyıq? Başımdan açın, tələsirəm. Hara getməliyiz? Buradan belə dönüyorum. Yaxşı. Bibingilər gedirsən? Hə, lap yaxşı. Bu qabaqdakı göy bina yaxın imiş ki. Səndən rahat 10 manat çıxacaq. Göy bina hana var? Yoxa çıxdı yanına gələndə. Hə, bura. O sən bibin ki biznesdə zad işləmir. Buradan özü çöl kamera. Oya solla mə orqan mafiyası olur. Oya oyun maşından niyə düşürsən yüklüllah. Tez ol min. Min. Min nə? Bura yox. Düymələr getdi hə. Oya salla bu orqan mafiyası olar. Mən orqanlarımı oğurlayar. Mən heç gözüm içmir bu işlərdən. Bax qapınızı ağzınıza gətirdim. 20 manat olacaqdı, 50 manat oldu. Qorxuram. 50 manatdır. Bir dəqiqə. İki turbo. Hə, 50 manat. Hə, gedin. Gedə bilərsiniz. Sizə görə maşınımı cızdım, hə. Bura gəl, hə. 100 manat. Vapşe çox bəri 100 manatımı. Maşınımı cızdım orada. Sizə gətirənəcəm. Hə. 100 manatımı ver. Halal xoşun olsun. Cibin bol olsun. Partləmə, cibin bol olmasın. Cibi bol, sənin kimi müştərilər olsun. Pardon, cibi dol, müştərilər olsun. Oy! Oy, görün nə vardı mən? O qabağa qalxır. Şu turbo həqiqi budur. Özüdür. Oy Allah, Allah, getdim gördüm haraya. Bir gün mənim günüm keçmir də rahat. Qolu sıx, nə səs də çıxmır ha. Sana. Otur, səvəsin eləməzsən Allah. Başım ağrıyır. O skursa hanım. Yan roldadır. Qoy belinə, qoy belinə, qoy belinə, qoy belinə. Siz ora 2 dəqiqə çatdırın. Mən 120 manat basarsan da yəni cibimə. Qoy belinə. Pür sürəm, hə. Bundan komfortlu maşın var. Bundan komfortlu maşın görmüsən. 2 təkər qaldıraraq gedirəm. Məsələn, bu da ekstradan 30 manat oldu 150 manat. 150 manat idi, oldu 170 manat. 2 təkər qaldıraraq gedirəm və evinizə dəymədən gəlirəm. Mən 170 manatımı doğ bəli. Ay, sən kamera. Oy, maşından düşdüm hə. Qalsan düşməliydin, mən yox. Maşına min. Aş, 170 manatımı ver. Heh. Sağ ol. Başqa nə araq? Neyniyim ha? Hədə istəklərə bağlayım bəlkə. Gedək biz də kefliyək da. Düz demirəm. Pirusla loğalıq deyək. Getdik. İki təkər qaldırmaq ancaq. Bu biraz daha period verməliyəm. Tənzimləmələr. Asla bir daha mənə yüngül period ver. Hə. Devam ilə. Vso. Raşanın ayaqqabısı. Yox, yox, yox. Yox, yox. Odur. Asla bu orijinal burjinin təzəsinə tax. Hə. Getdik. Getdik. Qoy belinə iki təkərlə. Oba, bu rəvayətdən çölə çıxdı. Bu nədir ya? Bunun paxotkasını nə ver? Yaxı, yaxışıqlı, yaxı. Amına koyayım, şu lafı söyle artık. Söylemiyorum lan. Biri var kafamda ve biraz kafa dağıttım. İstemediğini ben isteyerek yaptım. Yani maşında indi. Pirus. Paz Pirus. Her şey paz olan Pirus. Oy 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 oy. Naraqda evimizdə saxlayaq maşınımızı. Buna bax, poxotkadır. Ay can, mənə bax. Necə? Oy, elə saxlamışam ki, elə bir qəza eləmişəm hə. Saxlamaq doğru. Biri var kafamda ve biraz kafada her şeyi ben... Biri var kafamda ve biraz kafada istemediğin her şeyi ben isteyerek yaptım. Buna bax. Ay can, mənə bax. Necə efir baladı canına bax. Aman eylirəm sənə bax. Bomba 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 kimi. Bomba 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 kimi. Ay neyse. Oya, maşına vurub dağdaram, incirini çıxardaram hə. Mənə bax, ay can. Mən, ay neyse, evin içinə girim. Uy puli. Biraz maşınımı sürüm hə, paxatka. Bu nə divijeniyyat? Bu nə paxotkadır maşında? Gedək biraz daha taxsavatlıq işləyək. Qoy belinə Pirus. Qoy belinə. O, yaxşı pulum var. Bəlkə bunu satım. Ekstradan pul qazam, sonra da maşın alım. Başqa maşın alım. Mənə bax, ay can, mənə bax. Gedim başqa maşın alım. Gedim marketə, maşın marketinə. Mənə bax, ay can, mənə bax. Hə, gəldim. Əmi, deməli burada nə maşınlar var? Hamısı mənədir. Əmi, nə maşınlar var? Ay can. Maşınımı dəyişim. Vəbşə rəvayətin başını buraxın. Görün nə gətirmişəm. Cabir 012-nin Hatta arxasındakı yazıya qədər var. Brat, bu oğlan proqram privizinat eləmir. Oba. Gedib adi girməyim. Şaka mı? Bununla iki təkər qaldıraq. Bir dənə. Deyən parametrlər. Ay, buradan yox. Tənzimləmələr. Dördə qaldıq hətta. Sən nə yapıyorsun? Davantında. Bir də təkər. Oy, kimlər gördü onu? Kaçırmaq olmaz belə şeylər. Davam et. Oba, oy canavar. İki turbo canavarım mənim. Oy, Cabir'in olan kim qaqam qəşəng düzəldi bax. Zövqü var. Prosta mənim zövqüm yoxdur. Bir dəqiqə. Maşını sökmək. Arxa bufer tax. Sök. Bu heç bir işə yaramır. Canavar. Yeni ala. Makina. Bir dənə Cabir'in olan kino erməni bayrağının üstünə gidəcək. Erməni bayrağının üstündə. Mənə bax, ay can, mənə bax. Bir dənə oradan gəlişmə olacaq. Bak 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 bak. Bak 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 bak. Olmadı. Deyən. Bir dənə də. Bunda səssiz olacağım çünki TikToka atacağım. TikToka da atmaya başım bırakmışım. Bir de oradan geçişimiz olsun. Baxın indi. Ay heç nə olmur. Bir dəqiqə oradan gələcəm. Bax buradan. Vapşi. Qoy birini, iki turbo canavarım. Qoy birinə getdik. Qoy birinə. Ay belə. Cabir nə olmuş. Neyse dostlar, bugün bu qədər bəsdir də, yəni bu qədər bəsdir. Həqiqətən mən öldüm, danışmaqdan öldüm. Sağ olun, özünüzə yaxşı baxın.